meyxanaçı Vüqar Paşayev vəfat edib. Çox Xəbəraz xəbər verir ki, bu barədə məlumatı yaxınları Qafqaz İnfoya təsdiqləyib. Vüqar Biləcəri kimi tanınan meyxanaçının ölüm səbəbi ilə bağlı məlumat verilməsə də, onun uzun süren xəstəlikdən sonra dünyasını dəyişdiyi bildirilir. Qeyd edək ki, Vüqar Biləcəri 2014-cü ildə Dəcəlsin meyxana yarışmasında iştirakı ilə tanınmışdı. Allah rəhmət eləsin.